Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Bugün sizə büclərdən danışacağıq. Əjdaha ili büclərə nə vəd edir? 2023-cü ili yola salıb, 2024-cü ili qarşılamağımıza saylı günlər qalır. Təbii ki, bir çoxları 2024-cü ilin nə vəd etdiyini öyrənmək istəyir. Xatırladaq ki, qarşıdan gələn yeni il, yəni 2024-cü il Əjdaha ilidir. Əjdaha ilində hansı bürcün nümayəndələrini nələr gözlədiyini bilmək istəyirsinizsə, bizi izləməyə davam edin. Başlayaq elə Qoç bürcündən. Bu bürcün nümayəndələri üçün 2024-cü ildə yeni imkanlar açılacaq. Belə deyək ki, gözəl bir il olacaq. Çalışın, geniş miqyaslı layihələr həyata keçirin. İrəliləmək üçün motivasiyanız olacaq. Şəxsi həyatda hər şey əla olacaq, yağ kimi gedəcək. Güclü emosiyalar sizi gözləyir. Təhlükəsizlik tədbirlərini də unutmayın, ha. Yeri gəlmişkən, Leyla, bürclərə inanırsan? Əlbəttə inanıram, bəs sən? Mən də inanıram. Bəli, keçək buğa bürcünə. Buğa bürcü, diqqətinizi yeni məqsədlərə yönəldə bilərsiniz. Məqsədlərinizə doğru inamla addımlamaq və gərgin səylər göstərmək bu il sizi ən çox maraqlandıran şeylər ola bilər. Özünüzü bol enerjili hiss edəcəyiniz bir dövr gəlir. Gözlənilməz dəyişikliklərlə üzləşə və yeni layihələr həyata keçirə bilərsiniz. Müxtəlif vəziyyətlərə tez uyğunlaşın. İştirakınız olmadan hər şeyin dəyişməsini gözləməyin. İndi isə keçək əkizlər bürcünə. Ekrana yaxın əyləşin, çünki bu il sizi böyük dəyişikliklər dövrü gözləyir. Yeni perspektivlərdən imtina etməyin. Əgər konkret probleminiz varsa, diqqətinizi ona yönəltməlisiniz. Önəmsiz şeylərə vaxt itirməyin. Bunlara əməl etsəniz, uğur qazanmaq şansınız olacaq. Növbədə isə xərçəng bürcü var. Görəsən, xərçəng bürcünün nümayəndələrini 2024-cü ildə nələr gözləyir? Mənim elə ən yaxın dostlarım xərçəng bürcünün nümayəndələridir. Ona görə də bu bürcü özəliklə oxu, əziz həmkarım. Nə gözəl. Görəsən, sənin xərçəng dostlarını 2024-cü ilə nələr gözləyir? Xərçəng bürcü dəyişikliklər ilə ola bilər. Sizi çoxlu səfərlər və əlaqələr gözləyir. Tanışlıq dairəsi tamamilə dəyişəcək. Elə əlaqələr gözləyir sözünə də bilinir ki, necə də əlaqə qurmağa sevən bürclərdir. Bəli. Açıq və dürüst olun. Həyat təcrübəsini praktikada tətbiq edin. Çətinliklər sizi yalnız gücləndirəcək. Eşitdiniz də, bunlara əməl eləyin. İndi isə keçid alaq Şir bürcünə. Sizi qalib alandırmaq olar. Bilirsiniz də, lider ruhlu olurlar. Hərəkət etmək üçün əlverişli anı gözləyə bilərsiniz. Davamlı və güclü olun. Rəqiblərinizlə mübarizə aparmalısınız. Həyatınızı yenidən qurun. Adi işlərdən imtina edin. Enerjiniz və potensialınız istifadə olunacaq bu ildə. İndi isə keçək Qız bürcünə. Qız, özünüzə və qabiliyyətlərinizə güvənəcəksiniz. İddialı olun. Əlavə məsuliyyətdən qorxmayın. Həmfikir insanlar və tərəfdaşlar axtarın. Həyatınıza yeni bir mərhələ başlayır. Fəaliyyət planı hazırlamalısınız. Tərəzi bürcünün nümayəndələri ekrana yaxın əyləşin. 2024-cü il ərzində tez-tez mühüm qərarlar qəbul edəcəksiniz. Çalışqan və dürüst olun. Ümumiyyətlə, bu il çoxlu imkanlar gözləyir sizi. Bəs görəsən, əqrəb bürcünə gözləyir. Əqrəb, özünə inamlı və müstəqil olun. Dəyişikliyə uyğunlaşın. Çox şeyi başa düşəcək və buraxdığınız səhvlərdən düzgün nəticə çıxara biləcəksiniz. Oxatan bürcü. Zəntaç, Oxatan bürcündən olan yaxınların, tanışların kimlər var? Mənim Oxatan bürcüm, bacım Oxatan bürcü. Bir iki nəfər də rəfiqəm var ki, Oxatan bürcüdür. Əminəm ki, onlara da çox maraqlı olacaq, çünki məsələn bacım özü də inanır Oxatan bürcünə, ümumiyyətlə bürclərə. Onlar yaxın əyləşsinlər və bizi izləsinlər, çünki Oxatan ili kifayət qədər maraqlı və hətta uğurlu olacaq. Etdiyiniz bütün işlər sizə böyük uğur gətirəcək. Öz biznesinizi açmaq və fəaliyyət sahənizi dəyişmək imkanınız var. Taleyin hədiyyələri də mümkündür. Ağıllı insanların məsləhətlərinə qulaq asmaq lazımdır. Məsuliyyəti öz üzərinizə götürməyə hazır olun. Bütün məsələlərdə çalışın ki, aktiv olasınız. Oğlaq mənim bürcümdür. Çox istəyirəm ki, mənim bürcümü sən təqdim edəsən. Oğlaq bürcünü də elə mən özüm təqdim edeyim. Əvvəllər sizə qorxular, qərəzlər və şərait mani olurdusa, indi istədiyiniz kimi hərəkət edə bilərsiniz. İstədiyin kimi hərəkət edə bilirsən. Artıq indi də hiss eləməyə başlayıram. Düşünürəm ki, yeni ildə də bunu daha çox hiss eləyəcəm. Biz də elə ümid eləyirik. Ümumiyyətlə, müxtəlif sahələrdə istedad və bacarıqlarınızı göstərin. Belə olan halda il uğurlu olacaq. Eşitdin də? Aha, bunlara diqqət etməyə çalışacağım. İndi isə keçək Dolça bürcünə. Bütün səylərinizə böyük uğurlara arxalana bilərsiniz. Siz iddialısınız və yüksəklərə çatmağa hazırsınız. Ancaq boş illüziyaları daşımağa ehtiyac yoxdur. Arzularınız həmişə gerçəkləşməyəcək. Problemin həllinə yaradıcı yanaşın. Mən bilirəm ki, Dolça bürcündən sonra balıqlar gəlir. Balıqlar da elə mənim bürcümdür. Burada da hər halda onda mən təqdim edeyim. Görək sən nələri gözləyir? Görək. Sizi taleyin xoş hədiyyələri gözləyir. Özünüzə
gözlənilməz xarakterik xüsusiyyətləri kəşf etməyiniz mümkündür. Görəsən, hansı xarakterik xüsusiyyətlər ortaya çıxacaq? Və hansı hədiyyələr gözləyir, elə mənə də maraqlıdır. İnşallah, uğurlu bir il olar. Qətiyyətli olun, bütün qorxuları və şübhələri dəf edin. Problemlərə göz yummamalısınız, ancaq onları həll etməlisiniz. Gələcək firavanlıq üçün möhkəm təməl qoyun. Çalışacağım ki, bu təməli elə mən özüm indidən qoymağa başlayım ki, 2024-cü ildə deyildiyi kimi mənə çox uğurlu və xoş hədiyyələrlə gəlsin. İnşallah. Belə, əziz izləyicilər, 2024-cü ilə olan astroloji şərhləri sizin nəzərinizə çatdırdıq. Onu da unutmayaq ki, Tanrının iradəsindən yüksək heç nə yoxdur. Bəli, bəxt nə qədər böyük faktor olsa da, özünüzün əzmkarlığınız bütün mənfi proqnozları alt-üst edə bilər. 2024-cü ildə hər birinizə bol şans, uğur arzulayırıq. Bax, belə dəyərli izləyicilər, sağ olun. Salamat qalın. Növbəti görüşlərə dək.